Sabunçu rayon icra hakimiyyətinin başçısı Adil Vəliyev jurnalist Əbəs Zeynallının məhkəməsində ifadə verib. Məcburi qaydada məhkəməyə gətirilən icra başçısı vəkillərin suallarına cavablandırarkən etiraf edib ki, hətta tikinti qanunsuz olsa belə icra hakimiyyətinin onu sökməyə ixtiyarı yoxdur. İnşa prosesi dayandırılmalı, məhkəməyə müraciət olunmalıdır. Lakin praktikada bir sıra hallarda qanunsuz tikinti aparılanda müdaxilə edib sökürlər. Vəkilin sizin səlahiyyətiniz olmadığı halda necə müdaxilə edirsiniz sualına Vəliyev belə cavab verir. Belə danışırsınız ki, sanki Azərbaycanda yaşamırsınız. Vəliyev deyib ki, əvvəl Zeynalı ona zəng vuraraq sadəcə xahiş edib mənə kimsə nə pul verib, nə də kiminsə buna cəsarəti çatar. 250 min nəfər əhalisi olan paytaxt rayonunun rəhbərləri tərəfindən elə danışırsınız ki, sanki Azərbaycanda yaşamırsınız ifadəsi sosial şəbəkələrdə kəskin etirazla qarşılanıb. Yaşadığı ölkədən təminatı olmayan icra başçısı bir rayona necə rəhbərlik edə bilər? Və digər ritorik suallar sosial mediada ciddi müzakirə mövzusuna çevrilib. Milli Məclisin üzvü Vahid Əhmədov aynaya açıqlamasında bildirib ki, dövlət məmurunun belə bir açıqlama verməsi sadəcə biabırçılıqdır. Azərbaycanda nöqsanlar mövcuddur. Bunu dövlətin başçısı da bəyan edir, deputatlar da ictimaiyyət nümayəndələri də. Əgər Adil Vəliyev hesab edirsə ki, nöqsanlar var, o zaman onu dilə gətirməlidir. Yaxud bəyan etməlidir ki, ona qarşı müəyyən təzyiqlər var. Daha elə danışırsınız ki, sanki Azərbaycanda yaşamırsınız kimi ifadələr işlətmək məmur əxlaqına sığmır. Cəmiyyətdə bu cür məmurları kiçik padişahlar adlandırırlar. Onlar özlərini elə aparırlar ki, sanki hər şey onlara məxsusdur. Əgər Adil Vəliyev və onun kimləri ölkəni bəyənmirlərsə, istefa verib getsinlər. Daha bu cür mənasız və məzmunsuz açıqlamalar verməyə gərək yoxdur, deyə Əhmədov qeyd edib.